بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسول الله الأمين الذي سمي في السماء بأحمد وفي الأرضين بأبي القاسم المصطفى محمد. صلى الله عليه وآله وسلم وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء سيدة نساء العالمين وعلى الحسن والحسين سيدي شباب أهل الجنة وعلى علي بن الحسين وعلى محمد بن علي وعلى جعفر بن محمد وعلى موسى بن جعفر وعلى علي بن موسى وعلى محمد بن علي وعلى علي بن محمد وعلى الحسن بن علي وعلى المهدي المنتظر صاحب الزمان. عجل الله تعالى فرجه الشريف واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى يوم الدين. أما بعد، عباد الله، أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر والنظم أمركم. بسم الله الرحمن الرحيم. قل يا أيها الكافرون لا أعبد ما تعبدون ولا أنتم عابدون ما أعبد ولا أنا عابد ما عبدتم ولا أنتم عابدون ما أعبد لكم دينكم ولي دين. صدق الله العلي العظيم. الله بندلري أول özümü sonra siz əzizləri ilahi təqvaya, ilahi nizam intizama Allah bəyənən şəkildə düşünüb Allah bəyənən şəkildə əməl etməyə dəvət və vəsiyyət edirəm. Allah bizi təqvalı bəndələrdən qərar versin inşallah. Allah aqibətimizi xeyirli eləsin. Allah zamana imamının zuhurun tezləşdirsin və bizi o zuhura hazır olanlardan qərar versin inşallah. Allah bu məscidi və təqva üzərində qurulan məscidləri və Allahın həqiqi dininin xidmətində olan məscidləri abad eləsin inşallah. Allaha çox şükür, bu həftənin içərisində şükür olsun Allaha. Sonsuz şükürlər olsun ki, Ağdamda olan məscid də istifadəyə verildi, Rəbbimizə şükür. Allah Teala o işğaldan azad olan torpaqlarımızda az Allah bəyənən azan səsinin ucalmasın, hamımıza bu il içərisində göstərsin inşallah. Məscidlərimiz, şəhərlərimiz abad olsun, daha ölkəmizə və dünyamıza Allah müharibə göstərməsin. O məscidlərimizi donuz və donuz xislətli ermənilərin tapdağından xilas eləyən şəhidlərimizin ruhunu şad eləsin. Qazilərimizi var eləsin. Əsgər və zabitlərimizi düşmən gülləsindən hifz eləsin inşallah. Qardaşlarım, əzizlərim, böyüklərim, bacılarım, məni eşidənlər. Bugünkü mövzumuz Quranda səbrin yerləri, səbrin vacib olan yerləri. Ümumiyyətlə, səbr mövzusu həmişə danışılıb. Amma bugünkü kimi heç mən özüm də təhlil eləməmişəm. Ümidvarəm, səbr tam mənası ilə aydın olunacaq bu xütbədə. Mütəal Allah Rum surəsinin sonuncu ayəsində, 60-cı ayəsində buyurur: Fəsbir innə vəədəllah haqqun Və la yəstəxiffənnəkəlləzīnə la yuqinun. Sadəqəllahul əliyyilədim. Ya Peyğəmbər, sən səbr elə. Elə hamımızad, səbr elə. Şübhəsiz Allahın vədi haqdır. Hansı vədi? Allah vədə verib ümmətin qələbəsin, kitabların, Allah kitabının yayılmasın, dinin cahan şumul olmasın, İslam dininin, Allahın salih bəndələrinin bütün dünyaya hakim olmasın, Allah vədə verib. Ya Peyğəmbər, səbr elə, Allahın vədi haqdır. Buna yəqini olmayanlar səni yüngül sayarlar. Səni bunların inanmamaları iztiraba vadar eləməsin, narahat eləməz. Qoy desinlər ağızlarına gələni. Quranda 100-dən artıq yerdə səbirdən danışır. İnnəllahu məəssabirin. Ha belə o 100-dən artıq ayədir. Mən hamısını saya bilmərəm. Hədislərimizdə səbir barəsində bəs qədərdir. Peyğəmbərimiz buyurur: "Əs-səbru miftahul fərəc." Nicatın açarı səbirdir. İstəyirsən bu həyatda nicat tapasan, səbirli insana çevir. İmam Səccad əleyhissalam buyurur: "Allahumma inni a'udu bika min qilləti və yaxud da min zəifis sabr." Allah, sənə sığınıram səbrimin zəifliyindən, səbrimin azlığından. Yəni səbirsizlik bu dünyada insanı uçuruma aparır.
Feyz Kaşanı bizim böyük alimlerimizdendi. Bir kitap yazıp Mehaccetul Beyza ya Muhaccetul Beyza. İşıqlı yol. Orada səbri əhkamı cəhətdən, fiqhi cəhətdən dörd yerə bölüb. Deyir, vacib səbir var, müstəhəb səbir var, məkruh səbir var, bir də haram səbir var. Neçə cür oldu? Vacib, haram, müstəhəb, məkruh. Heç belə səbir eşitmişdik bu vaxtacan. Allah sənə rəhmət eləsin, ay sözü qoyub gedən. Günah birincisi, deyir, səbir bir dəyərdir, qiymətdir. Bəzən vacib olur. Məsələn nə? Vacib nədir? Günah etməməyə səbr eləmək vacibdir. Bu vacib. Günaha zəmin yarandı, günah eləməyə şərait yarandı. Günahdan çəkinmək vacib səbirdir. Yəni, günah etməməyə səbr eləmək. İkincisi, haram səbirdir. Haqsızlıqlara qarşı səbr eləmək haramdır. Gərək insan dünyada məzlum olmaya, haqqın müdafiə eləyə və yaxud da məzlumun haqqın müdafiə eləyə. Məsələn, Quranda istəsəz təsdiqin tapa, Firon zülm eləyirdi. Onda gerək Musa Peyğəmbər səbr eləyirdi. Deyirdi, hələ səbr eləyə görək nə olacaq. Qalxdı tüğyankarın zalimin üstünə, haqqın tələb elədi və əlhəmdə Allah onun əliyinin zalimi məhv elədi. Üçüncü səbr müstəhəb səbirdir. Ailədə, qohumluqda, qonşuluqda, hələ cümədə oturub axıracan səbr eləmək lap yaxşı müstəhəbdir. Elə var gəl eləmək yox. Allah sizi var eləsin inşallah. Ailədə, qohumluqda, qardaşlıqda, qonşuluqda bir də gördüm mənfi xasiyyətli biri var da, mənfi xüsusiyyətli biri var. Onu yola vermək müstəhəbdir. Yola vergisini səbr eləmək. Bir də məkruh səbr var. Adamın bədənində bir xəstəlik gəlib, müalicəsi var, həkim də var. Adam getmir, əşi, dayanı, Allah kərimdir, Allah göndərib sağaldacaq. Allah dərd verib, dərman da verib, get dərmanlarca da, orada səbr eləmək məkruhdur. Hə, dişin ağrıyır, hələ bir gözləyəsən, neçə gün evdə arvad uşağı da qoymayasan yatmağa, get də həkimə. Burada kərahiyyatı var o səbrin. Xoşa gəlməz səbirdir. Əlavə olaraq səbrin yerləri. Loğman surəsi, Qurandan çalışmışam səbirləri çıxardım ortaya inşallah. Allah bizi səbirlərdən eləsin inşallah. Biraz çox danışsam sizdə də Allah səbir versin. Loğman surəsi 17-ci ayədə Allah təala buyurur: "Vasbir ala ma asabaka inna zalika min azmil umur." Sənə yetişən müsibətlərdə oğul səbr elə. Loğman oğluna deyib. Müsibət başa gəldi, səbr elə. Müsibətə səbr eləmək min azmil umur böyük işdir, ha, balaca işdir. Səbirli ol. Allah təala Bəqərə surəsi 156-cı ayədə buyurur ki: Əlləzinə izə əsabətuhum musibə qalu inna lillə və inna ləyhi racun. Hamının başına müsibət gələcək, sığortalanmayıb heç. Başına müsibət gələn zaman deyir müminlər deyərlər, təqvə əhli deyərlər, səbirlər deyərlər, Allah tərəfindən gəlmişik, Allah tərəfindən qayıdacaq. Ülaikə aleyhim salavatun min Rabbihim və rəhmə. Allah buyurur, onlara mən salavatım olsun və rəhmətim olsun səbirlərə. İki nəfərə salavat göndərir Quranda Allah. Biri Peyğəmbərə, bir də səbirli insanlara. Gör, kimin savabını verir. Və bəşşiri səbirin, müsibət zamanı səbirli insanlara müjdə ver, bəşarət ver, muşduluq ver. Denən sizin yeri cənnətdir və Allah sizə salavat göndərir. Bəşşiri səbirin. Bu səbirin biri. Müzzəmmil surəsi 10-cu ayədə Allah təala buyurur: "Vasbir ala ma yaqulun vahcuruhum hacran cəmilə." Ya peyğəmbər, Müzzəmmil onda. Sənə yalancı deyirlər, sənə kahin deyirlər, sehrbaz deyirlər, şair deyirlər, dəli deyirlər. "Vasbir ala ma yaqulun." Sənin haqqında danışılan sözlərə səbr elə. Boş veri, səbr eləməsən, mətəl eləyəcək səni. Qoy danışsınlar, sənin, mənim, kimin haqqında danışırlar, qoy danışsınlar. Qibəti eləyən adamdır. Qibət eləyəndə sənin günahları çəkir öz üstünə, onun savabları gəlir sənin əməl dəftəri. Keyf elə, qoy boşalsın günahların əməl dəftərinin, sənin əməl dəftərinin. Səbr elə. Sonra, hə, əsəbləşən zaman səbr elə, çölə çıxartmamağa səbr elə, gözəldir. Səbr elə,
Qəzəblənən zaman neyniyim? Şeytan Nuh peyğəmbərə deyir, qəzəblənən zaman ümmətü edinən halın dəyişsin. Oturub dursun, durub otursun, yerin dəyişsin. Qəzəb şeytanın ateşidir, alovudur, atır insanın üstünə. Ateşi söndürmək için neçə cür eləyərlər? Əvvəl su atarlar ateşin üstünə. Allah heç kimə göstərməz. Gördün qəzəblənmişsən, gir üzü yu, dəstəmaz al, sönəcək. Ondan sonra gördün ateşi su ilə söndürənmirsən, torpaq atarlar. Gördün qəzəblənmişsən, ayaq üstün otur torpaq üstə. Torpaq çəkəcək sənin mənfinir. Gördün torpaq da söndürmür ateşi, qaçarlar. Başda yeri dəyişmək. O başa ged, bu başa ged. Gördün qaçmaqla da qutaranmırsan alovun içindən, hay salarlar, ay qoymayan. Denən Allahu Ekber, Elhamdülillah, Subhanallah. Alov sönəcək. Bax, bunlar qəzəbi söndürməyin yollarıdır. Səbirli ol, qəzəbi çölə çıxarma. Ox ki çıxdı kamandan, hədəfə dəyəcək. Sən qəzəbi içində boğanmasan, çıxdı çölə acılayacaqsan. Nəsə ağzından söyüş çıxacaq, təhqir çıxacaq, münasibətlər korlanacaq. Sonra, elm öyrənən zaman səbr. Bizə səbirli olmağın yolları. Allah Teala buyurur, İnni vəzətul əlmə fil qorbəti vəl cu'u vənnasu yətlubunəhə fi əvtanihim və şəbə la yəcidu qət. Mən elmi qoymuşam qurbətdə, bir də ac qarında. Cəmaat axtarır tox qarında və vətəndə elmi tapa bilməzdir. Gərək çıxsın vətəndən, geçsin bir püre yesin, ondan quru yerdə yatsın, elmi öyrənsin. Evdə yiyəcəksən, yuxu basacaq, kitab oxumaq olmur, şam yemən yeyirsən, istəyirsən yarım verək kitabdan sonra, görürsən adam başını qoydu, kitab üstə yat. Sonra döyüşün çətinliklərinə səbr elə. Allaha çox şükür, bizim ordumuz o döyüşün çətinliklərinə səbr elədi, nəticə də aldı. 30 illik xəcalətdən qurtardıq, şükür Allaha. Allaha çox şükürlər olsun. Bunların çoxu həsrətlə getdi. O qədər elə oğullarımız oranın həsrətində oldu. Allah bizə bunu göstərdiyinə görə şükürlər olsun. Onların da ruhu şad olsun inşallah. Özdə döyüş nə zaman? Quranda mən bu döyüşdə səbrə baxdım. Elə bir mariflər çıxdı, onu deməsəm heyif olar. Özdə nə vaxt? Ayəsini də oxuyacağım. İlk İslamın müharibəsi Bədr müharibəsi olub. 313 nəfər 1000 nəfərə qarşı döyüşüb. Peyğəmbərin 313-ü vardı, düşmən 1000 nəfərdir. Azlıqla səbr elədilər, 1000 nəfəri uddular, qələbə çaldılar. İkinci döyüş, Uhud döyüşündə Peyğəmbərin 1000 nəfər əskəri vardı, düşmənin 3000 nəfər. 3000 nəfərə qarşı döyüşdülər. Xəndək müharibəsində, Əhzab döyüşündə, Quran xəbər verir, 3000 nəfər 10000 nəfərə qarşı döyüşdü. Elhamdülillah Rəbbil aləmin. Nəticə də gözəl oldu. Mauta qəzvəsində peyğəmbər qoşun göndərdi ordan, yəni fəth eləməyə. 10000 əsgər göndərdi. 10000-i orada 100000 əsgər qarşıladı. Qələbə çalındı, Allaha çox şükür. Səbr. Allah təbarək və təala Ənfal surəsi Quranda döyüşə səbr. 65-ci ayədə buyurur. İn yakum minkum 20 sabirun. Ha? Ya Peyğəmbər, sənin 20 dənə səbirli əskərin olsun, amma səbirsiz yox ha, səbirli əskərin olsa, yəqlibuna miyətin, 200 dənə kafir əskərinə qələbə çalacaqsın. Səbir düşmən üzərində qələbədir. Və in yekun minkum miyə, yəqlibuna əlfən. İndi gəldi çatdı, sənin 100 dənə səbirli əskərin olsa, min nəfərə qələbə çalacaqsın. Minəllədinə kəfəru biyənnəhum qavmun la yəfqəhun. Çünki onlar başa düşməz qovumdur. Amma səbri ki Allahdan aldın, Ənfal 65. 20 nəfər 100-ə, 100 minə qələbə çalacaq inşallah. Həyatda səbirli insan hər şeyə qələbə çalır inşallah. Musa peyğəmbər Firavunun üstünə gedəndə Allah Teala Quranda xəbər verir. Deyir belə dua ilə: Rəbbənə əfriq əleynə səbrən və təvəffənə müslimin. Allah bizə səbir ver, bir də bizi öldürəndə müsəlman kimi öldür. Talut, Calutun üstünə gedəndə Bəqərə 250 bizə xəbər verir. Belə dua elədi. Rəbbənə əfriq əleynə səbrən və səbbit əqdamənə mənsurnə aləl qavmil kafirin. Allah bizə səbir ver və bizim ayaqlarımızı, qədəmlərimizi sabit elə, kafirlər üzərində bizə qələbə nəsib elə inşallah. Döyüşdə səbir, növbəti səbir. İnsana olunan əziyyətlərə səbr eləsin. Əlbəttə, bayaq dedim ha, haqqın yox. Həyatda da əziyyətlər olunur.
Allah təbarək və təala En'am surəsi 34-cü ayədə buyurur: "Fasabaru ala ma kuzdibu və udu hatta atahum nasruna." Nuh peyğəmbərə, Lut peyğəmbərə, Salih peyğəmbərə necə nicat tapdılar? Allah En'am surəsi 34-də buyurur: "Fasabaru." Səbr elədilər mənim o peyğəmbərlərim, onları təkzib elədilər və əziyyət verdilər. O əziyyətlərə və təkziblərə səbr elədilər və Allah təala buyurur ki, hətta tahum nəsruna, bizim köməyimiz gəldi. Nuha nicat verdi, Nuhun düşmənləri hanı, Lutun düşmənləri hanı, İbrahim peyğəmbərin düşmənləri, Musanın düşmənləri hanı, bizim köməyimiz gələnə qədər səbr elədilər. Amma peyğəmbərimiz buyurur: "Ma udiyən nəbi mislə ma udit." Həyatda mənim kimi çətinlik çəkən heç bir peyğəmbər olmayıb. Amma peyğəmbər səbr eləyib. Səbrin də mükafatı biz bu gün oturmuşuq burada. Ən gözəl səbr, bayaq işarə eləmişdim, haram qarşıya çıxanda ondan uzaq olmağa səbr eləməkdir. Peyğəmbərimiz bir gün gördü, bir cavan səhrada çıxardıb köynəyin. Özün Ərəbistanın səhrasında 60-70 dərəcə istidə qızan daşlara, qumlara sürtür, ağlayır, tövbə edir. Dedi, ya Həzrəti Peyğəmbər gəldi, cavan, niyə belə eləyirsən? Dedi, ya Rasulullah, durdu köynəyin atdı əyinə utandığından. Dedi, nəfsim məni sürüklədi, bir üzr istəyirəm, naməhrəm görmüşdüm, nəfsim məni təhrik eləyirdi ona tərəf. Gəlmişəm burada, yalvaram Allaha, dua eləyəm ki, mənim nəfsim tərbiyələnə. Peyğəmbər Allah Rəsulu tutdu qolundan, dedi, cavan, Allah səni bu ixlaslı tövbəyə görə bağışladı ki, sən səbirli olubsan, günaha getməyibsən, dur məni dua elə. Allah səni duası qəbul olunan insana çevirib, dur məni dua elə. Əzlərim, bir alimin barəsində mən bir dəfə, bir neçə dəfə bunu danışmışam. Yeri gəldi söz gərək, yeri gələndə deyəsən, təkrar da olsun. Bir alim iqtisadi vəziyyəti çətinləşmişdi. Allah bütün ruzu çətinliyi çəkənlərə və eləcə də hamımıza ölən günə qədər həlal və minnətsiz ruzu nəsib eləsin. Gəldi bazara bir alimdir, hörmətindən başladı xərcləməyə, pulu qutarmışdı, ailənin ehtiyacları vardı. Gəldi bir tanıyırlar, dedi, mən ehtiyacım var, mənə biraz dükanında olan maldan ver, satım, qazanc götürüm, gətirim, verim. Bu da parça pal-paltar qoydu, attı çiyninə, köhnə paltar geyindi, evdə oturmuş nurani bir nur tökülür üzündən, alimdir, yaraşıqlı bir kişidir, gəzir küçə-bəküçə satır. Gəldi bir, üzr istəyirəm, bir məhəllədən keçəndə bir pis yolda olan bir qadın bunu gördü, şeytanı tərəfdən çağırdı, dedi, ay, paltar satan, gəl içəri həyətə, gəl, dedi, burada al, dedi, həyətə gəl, mən istəmirəm başqaları görə, saldı həyətə, sonra dedi, yox, burada da qonşular görür, keçək evə, mən çox paltar alacam, saldı içəri salan kimi bağladı qapını, dedi, mən paltar yox, özüvə talibəm, dedi, xanım, mən o yolun adamı deyirəm, mən elm adamıyam, aliməm, möminəm, ancaq vadar olmuşam bura, durdu ayaq, yığdı buxçasını, istədi, əl atsın, qapını atsın. Dedi, qapını açıb çölə çıxan kimi elə hay salacam, səni həyətdə öldürtürəcəm. Deyəcəm, bu mənim evimə soxulmuşdu və mənim, üzr istəyirəm, namusuma təcavüz edirdi. Ki, alimin əli qaldı qapıda. Döndü, birdən-birə Allaha döndü, günaha şərait yaranıb. Əli qapıda dedi, ey Həzrəti Yusifə Züleyxanın əlindən nicat verən Allah, mənə də bu günahkardan nicat ver, mənə yol göstər. Birdən Allah qəlbini atdı, Allah göndərdi. Dedi, xanım, razıyam, icazə verəm, amma bir üzr istəyirəm, o əliz yulan yerə dəyim. Dedi, get, dəy, gəl. Getdi oranın, üzr istəyirəm, o ayaq yolunun pisliyindən götürdü, yaxdı üz gözünə, üstü başına. Gəldi, dedi, xanım, mən hazır, üfunət götürdü evi, açdı qapını, dedi, rədd ol. Yazığın buxçası da qaldı, qaçdı. Qaçdı, çıxdı o məntəqədən kənara, bir bulaq vardı, çeşmə vardı. Gəldi onun üstündə oturdu, dizlərin qoydu yerə, əl üzün üstü başını yumamış, əlin qaldırdı Allah. Dedi, Allah, şahid ola, şahid ol sənə xatir. Zahirimi buladım ki, batinim təmiz qalsın. Cismimi buladım ki, ruhum təmiz qalsın. Günah etməməyə, harama səbr elə, Allah Taala sənin üçün yol açacaq. Mən yəttəqillahi yəcəlləhu məxrəcə və yarzıquhu min heytula yəhtəsib. Allah vədə verib təqvalı insanlara gözləmədiyi yerdən ruzu verəcək və bütün çətinliklərdən çıxardacaq inşallah. Növbəti səbir, ictimai rabitələrdə səbirdir qardaşlarım. Yavaş-yavaş mövzunu yekunlaşdırıram. İctimai rabitələrdə nədir? Xüsusən, deyəcəm indi hamı bunu içində yaşayıb.
qohum əqrəbanın şıltaqlıqlarına səbr eləmək. Adama neynir, özünki eləyir deyirlər, axı bu. İnsan qohum əqrəbiyə yaxşı davrandıqca görürsən pis başa düşülür. Adamın hər sözün bəzən söz eləyirlər. Xüsusən yaxşılıq etdiyin insanlar ətrafında, xüsusən buna hazır olun, ay mən eşidənlər. Yaxşılıq elədiyin insanlardan pisliyi gələcək. Bunu həzm eləməyə səbr eləyin. Deyin Allah, gəldi, şükür sənə, səbr eləyəcəm, daha qayıdıb başına vurma. Fussilət surəsində 34-cü ayədə, qoy ayəsini oxuyum. Və la təstəvil həsənətu və la səyyar. Edfə billədiyə əhsən. Fəizəllədi beynəkə və beynəhu ədavətən kənəhu və liyyün həm. Ya Peyğəmbər, yaxşılıqla pisliyi bil ki, bərabər deyil. Sənə pisliyi eləyənləri də qaytar yaxşılıqla, cavab ver. Bilirsən nə olacaq? Sənlə düşmənçilik eləyən adamlar dönüb sənlə dost olacaq. Görsələr ki, aşı, mən elə buna pisliyi eləyəm, bu mənə yaxşılıq eləyir. O dönüb yumşalacaq, olacaq yaxşı adam. Bəli, indi 35-ci aya nəticəni deyir. Döndü oldu yumşaq adam. Və mə yuləqqaha illəllədinə səbəru. Yaxşı Allah, bu mərtəbiyə nə ilə ucala bilərəm? Allah təala buyurur, bu xislət yalnız dünyada səbr edənlərə verilər və yalnız böyük qismət sahibi də, pay sahibi də, Allah pay verər, səbirlər ola bilər. Səbirlə insan qohum əqrəbanı, dostu, tanışı da inşallah yumşalda bilər. Nəticə, görürük nə olur? Həm mehribanlıq yaranır, həm ilahi pay və qismət sahib olursan. Müvəffəqiyyət həyatda səbrlə olur. Allah təala Peyğəmbərə o qədər ehtiram eləyir Quran-ı Kərimdə. Peyğəmbərə bir dəfə, Ya Muhammed sallallahu aleyhi və aleyhi və sallam. Bu, istədim siz salavat deyəndə su içəm, əl attım sol əlimlə götürəm. Yadıma düşdü ki, Allah rəhmət eləsin Hacı Şahinə. Bir dəfə mənbərdə indi bu əsas sağ ələ götürülür də, cümə moizəsini müstəhəbbat. Hacı Şahin rəhmətliyi gördüm bir dəfə sol əli ilə götürüb su içib. Altından yazmışlar, vay günah elədi. Sol, adam neymət əldə olanda o sol əli sağ əli də ayıb tutur. Allah ruhun şad eləsin, o boyda neymət elimizin əlindən getdi. Allah ahirətin bu cümədən inşallah abad eləsin və şad eləsin inşallah ruhun. Ruhuna bir salavat zikr eləyək. Allahümme salli ala Muhammed. Allah peyğəmbərinə birbaşa müraciət eləmir. Ya Rəsul deyir, ya Bəşir deyir, ya Nəzir deyir, hə? Amma Allahın o qədər ehtiyatla, ehtiramla davrandığı peyğəmbərə, hətta hər yerdə özünə itaəti vacib eləyəndə peyğəmbərin adını gətirir. Allah ayə buyurur və la tərfə əsvadəkum fəvqə əsvatin nəbi. Peyğəmbərin qəbri üstə də bu ayə yazılıb, gələk Peyğəmbərin qəbrinə də girəndə ucadan qışqırmayasan, uca danışmayasan. Çünki Allah ayə göndərir, Peyğəmbərin səsinin üstündə səsinizi uzatmayın. Amma bu cür Peyğəmbərlə necə rəftar elədilər, dəli dedilər, kahin dedilər, Peyğəmbər səbr elədi. Və növbəti səbr, bəlkə də bu sonuncu sözüm qutarır. Növbəti səbr, həyatda hamının başına gəlir, xəstəliklərə səbr eləmək, səbr elə, şikayət eləmə, cəzə, fəzə eləmə, niyə mən xəstələndim, nə oldu elə, Allah məni gördü, deyir xəstə, sağlam vaxtı, xəstəliklər günahların kəffarəsidir, xəstə sağlam vaxtı özün bağışlatıra bilməyəndə, Allah sevdiyi bəndiyə bir xəstəlik göndərər, hər dəfə, çevrilib, ya Allah deyəndə Allah bir günahım pozar. Hətta İmam Sadiq ağa getmişdi bir xəstənin yanına, gördü xəstə deyir, ah, ah, yanındakı İmam Sadiq ağanın yanındakı dedi, la tə qul ah, qul Allah, demə ah, denən Allah. İmam Sadiq ağa burada xəstənin ahı elə Allahdır. Ah, Allahın adlarından biridir. Xəstə hər ya Allah dediyicə neçə günahı pozular. Deyir, əgər Allaha etiraz etmədən xəstəliyinə səbr eləsə, bayaq dediyim kimi də müalicə elətdirərək əlbəttə, səbr eləsə, yatağından qalxanda, sağalıb ayağa duranda, anadan gəlmə uşaq necə günahsız qalxar, o da günahsız qalxar oradan. Həzrəti Davud Peyğəmbərə, qoy bu hədisi də oxuyum inşallah, Həzrəti Davud Peyğəmbərə vəhi gəldi.
Həzrət Davud dedi, ilahi, mən cənnətdəki həyat yoldaşımı görmək istəyirəm, xanımımı görmək istəyirəm. Deyir, Allah təala buyurdu, Xəllad adında bir xanımdır, filan məntəqədə yaşayır. Davud peyğəmbər onun xislətini öyrənmək üçün, niyə görə cənnətdə peyğəmbər xanımı olur, bunu öyrənmək üçün durdu, getdi, tapdı onu. Həzrət Rəsulullahın cənnətdəki xanımı da xanım Xədicəyi Kübra sallallahu əleyhi və səlləm olacaq. Və kim də istəsə öz xanımı inşallah və yaxud da xanım istəsə öz sahibi, amma cənnətdə bu sifətlərdən olmayacaq da, cənnətdəki insanlar hurilər deyir ya, hurilərdən gözəl daxil olacaq. Bu bədən xəstə olur, yorğun olur, bu bədən nə işi var orada? Allah gözəl bədənlə inşallah göndərəcək cənnətə. Həzrət Davud tapdı bunu, dedi Xəllad xanım, dünyada bizim bir əlaqəmiz yoxdur. İstəyirəm, sadəcə bir şey üçün gəlmişəm. Allah sənə o rütbəni verir. Sənin nə xasiyyətin var ki, Allah sənə cənnətdə bu rütbəni verib? Dedi, mən səbr, rıza və şükür sahibiyəm. Başıma gələnlərə səbr eləyirəm. Allahın razılığında razıyam və Allahın qarşısında şükür. Bir dənə burada bir üç bıçaq çəkin, bura bax. İnsan həyatı bu üç bıçağın içərisində olsa, cənnət əhli olur. Səbr, rıza, şükür. İnsan həyatın bu üç bıçaq ağuşuna ala bilsə, olacaq cənnət əhli inşallah. Növbəti, nəhayət, sonuncu izahım budur. Növbəti səbr, ailədə səbr eləmək. Bu səbirsizliklər Azərbaycanda çox ailələri boşatdırdı, məhv elədi, sıradan çıxartdı. Nəyə səbr eləyəcək? Ailənin yaşamağından ötürü Allah Teala Taha surəsi 133-cü ayədə buyur. Allah buyurur, buyurur və əmr əhləkə bis salat. Ailə yaşatmaq istəyirsən, ailəyə namaz əmr elə. Namaz çox işləri görür, ailəni də yaşadır. Taha 133, ailə yalvar, yaxar, düş ayaqlarına. Ailən namaz qılan olsa Allah adamı olacaq və o yaşamalı adam olacaq. İnsan nə vaxt Allahdan xəbərsiz oldu, Allahdan qorxmasa qorx ondan. Və əmr əhləkə bis salat. Ailəy namaza əmr elə. Fəstəbir əleyha. Özün də namazda müqayyət ola, səbirli ol. Namaz qılmağa, süb namazına oyanmağa, yuxusuzluğa səbirli ol. Namazından möhkəm ye. Mən sizə deyirəm namaz qılın Allah təala buyurur. La nəsəlüka rizqən. Sizdən ruzu istəmirəm ki, demirəm yemək verin. La nəsəlüka rizqən. Nəhnu nərzuq. Hətta mən sizi ruzləndirirəm. Ruzu istəmirəm. Yaxşı, soruşsa səbir eləyən insan necə taparaq? Daha bu sondur. Əlamatus sabirin təlathun. Səbr eləyənlərin əlaməti üç dənədir. Ən la yəksülə. Heç vaxt tənbəllik eləməzlər. Öz fəaliyyətlərindədirlər. Ən la yəzcürə. Cəzəfəcə. Şayət eləməzlər. Zarıldamazlar. Və ən la yəşquvə min Rəbbi. Bir də heç vaxt Rəbbindən şikayət eləməzlər. Liənnəhu idə kəsulə. Fəqəd zəyyəl həq. Tənbəl olsa hüquqları zayi eləyəcək, haqları itirəcək. Allah və bəndə haqlarını gözləməyəcək. İdə zəcərə ləm yüəddiş şükrə. Əgər şikayət əhli, necəsə nə var nə yox, adam peşmə olur soruşmağa. Əş, iş yoxdur, batıb gedirəm, borcda töşdür, xəstə, arvat da xəstə, uşaq. Elə zırıldayır. Deyir, əgər zırıldayan olsa şükür eləyən olmayacaq. Və idə İştəkə min Rəbbi fəqəd əhsə. Allahdan şikayət eləsə, Allaha üsyan da eləyəcək, günah da eləyəcək. Bir kəlmə də var, təsəbbür, səbri insan özünə mələkə eləməlidir, öz üstündə işləməlidir ki, mən nə edeyim, səbirli olum. Qəzəbli insanlar gərək bu təsəbbürə əl atsın. İki yerdə səbir vacibdir, bundan sözüm qurtardı. Bir səbir. Görürsən, sən səbr eləsən, qarşı tərəf, cahil adam hidayət olacaq, o qədər səbr eləyəsən, o gələ yola. Onun şıltaqlıqlarına səbr eləsən. İkinci biri də səndən qolu zorludur, zalimdir. Yəni, səbirsiz eləsən, onun başı yazacaq. Bir balaca səbr elə, onun şərri səndən soğuşsun. Bunların da izahı var, fürsət olsa gələn cümlələrdə deyərəm, burada səbr eləmək vacibdir. Allahın bir adı sabirdir. Allah bizi də səbirli bəndələrdən qərar versin inşallah.
Allahın verəmizdə cəlal hörmətinə. Allah özü buyurur ki: "İstəyinu bis-sabr vəs-salat." Məndən köməyi namazla və səbrlə istəyin. Allah ömür boyu bizi səbirli bəndələrdən, xüsusən səbir vacib olan yerlərdə səbirli bəndələrdən qərar versin inşallah. Allahın verəmizdə cəlal hörmətinə. Allah səbirlidir, bu qədər imam-ı zamanı qeybət pərdəsində saxlayıb. Allah Teala o səbrinə son versin və zamana imamının zuhurunu tezləşdirsin inşallah. Bizi o zuhura hazır olanlardan qərar versin. Zuhuru yubadan günahlarımızı əff eləsin. Günah etməməyə bizə fərasət versin. Ölənlərimizin ruhun bu cümə günü şad eləsin. Şəhidlərimizin ruhun şad eləsin. Allah müharibə odunu ölkəmizdən və dünyamızdan uzaq eləsin. Qazilərimizə, əskərlərimizə, zabitlərimizə Allah özü dayaq olsun. Allahın verəmizəti cəlalı hörmətinə dünyamızı əminəmanlıq dünyasına çevirsin. Xəstələrimizə şifa versin. Övlad arzusunda olanlara salih övlad versin. Evləri olmayan möminlərə bərəkətli ev versin. Borcda olanların borcların xəzinəsindən ödəsin. Ruzu sıxıntısı çəkənlərə həlaldan minnətsiz bol ruzu nəsib eləsin. Ailə qurmaq istəyən cavanlarımıza bərəkətli ailə nəsib eləsin. Ailələrində narazılıq olanlara Allah isti münasibət nəsib eləsin. Ümumiyyətlə kimin nə müşkülü var, Allah müşkülünə son versin, asanlıq nəsib eləsin. Allah bu ilin içərisində hamımıza öz beytinin, peyğəmbərinin və əhli beytinin ziyarətini nəsib eləsin. Axirətdə də onların şəfaətini əlimizdən almasın. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad. Allahu samadu ləm yəlid və ləm yulad. Və ləm yəkulləhu kufuvan ahad. Sadəqəllahu aliyyul azim.